Ağ şəhər sakinlərinə də xoş xəbər var. Saliton mağazası və Neptun supermarketi yeni filiallarını Ağ şəhərdə istifadəyə verib. 30 ildir fəaliyyət göstərən Saliton elektronika və məişət texnikası mağazası və Neptun supermarketlər şəbəkəsi çeşidli, keyfiyyətli məhsulları və operativ xidməti bir ünvanda birləşdirdi. Belə ki, Saliton və Neptun mağazaları yeni filiallarını Ağ şəhərdə istifadəyə verdi. Bugündən etibarən tam yeni, müasir standartlara cavab verən mağaza Bakımızın ən gözəl ərazilərindən olan Ağ şəhərdə sizə xidmət göstərəcək. Açılışı özəl kampaniyalarla tanış olmaq və unudulmaz alış-veriş təcrübəsi yaşamaq üçün hər biriniz mağazaya dəvətlisiniz. Ünvan Bakı şəhəri Mərkəzi Bulvar küçəsi.